Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Gladiator və Cəsur Ürək kimi bir çox filmdə rol alan aktyor Mike Mitchell vəfat edib. 65 yaşlı aktyorun cəsədi Türkiyədə Fətih bölgəsində yaxtalardan birinin içində aşkarlanıb qeyd edək ki, o, həyat yoldaşı ilə birlikdə Türkiyədə yaşayırdı.